Bu gecə Başnazirin sabiq müavini Abid Şərifovun yeganə oğlu Elçin Şərifov vəfat edib. Bu barədə ANS Press məlumat yayıb. Qeyd edək ki, Elçin Şərifov həm də keçmiş OMON komandiri Rövşən Cavadovun kürəkəni idi. O, uzun illər əvvəl iflic olmuşdu. Bakıda gənc qız şantaj edilib. Hadisə paytaxtın Yasamal rayonunda qeydə alınıb. Rayon sakini polisə müraciət edərək naməlum şəxsin onu şəkilləri ilə şantaj edərək pul tələb etdiyini bildirib. Daxil olan şikayət əsasında araşdırmalara başlanılıb.